da bir abattayıq. Nə bişirəcəyik? Qovud bişirəcəyik. Gündə yeməkdən sonra içir əfəndim. Məsləhət bürük. Ödün dərmanıdır. Hoppa! Axır ki. Bu da sizə diyeta. Bu da ödün dərmanı. Tapıldı, əz dostlar. Elə də xırda yazmır sanki. Sən niyə gülürsən? Nə gülürsən? Gülürdüm axı mən bunu. Birazdan Ramil şirniyyata hazırlanacaq. Mən bir 10 dəqiqə gəlirim. Ramil aradaşı. Ay, Ramil! Hazır. Sən hələ də böyüməmsən. Mənə də deyirəm, niyə yersiz gülürsün? Gələn dəfə bu burada olmasın, çox xərç edirəm. Sözü verəm, mətarəcəm. Yekun bu daçda olayım. Gəzək, bişirək. Bazar günü, saat 13-də, Xəzərdə.